Abi ne lazım? Bir şey ne lazım? Yok bu adam dedi ben bunu böyle fikirim. Gel. Ne? Gel. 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 İnşallah yeniden seçip sizlere bunu təqdim edəcəm. Patoloq yığırlar qardaşlar. Boyunlar patoloq yığır. Bunlar bu öbür tərəflər yığılıb. İnşallah bu tərəf keçirlər. Allahın köməli ilə yeniliklər nə olsa göstərəcəm. Yox, bugünkü gün dekabr ayıdır. Day demirəm, haçandan işləyirlər. Ancaq sağ olsun qardaşlar işləyirlər. Yaxın qardaşlardır, sənətkarlardır. Yusuf biraz əsəbidir, yəni birdən işləmə aparıb eləsiz evizə. Yəni indidən bildirirəm də, biraz əsəbidir. Mənə bir abirəm, evdə balıcı keçirdə yemək yeyəm.